Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Bugün Georgi Qaxaryanın sədirliyi ilə İdarələr Arası Koordinasiya Şurasının iclası keçirilib. Hökumət başçısının sözlərinə görə Gürcüstan hökumətinin atması lazım olan ən vacib növbəti addım təhsilin və ilk növbədə ibtidai təhsil məsələlərinin açılmasıdır. Onun dediyinə görə epidemioloji göstərici 4%-dən düşən kimi hər şey edilməlidir ki, təhsil məsələləri fəaliyyətə başlasın. Başnazirin sözlərinə görə gələn həftə Tbilisi-dəki müsbət göstərici 4%-in altına düşərsə bələdiyyə nəqliyyatının açılması müzakirə ediləcək. Georgi Qaxarya yay turizm mövsümünün işlək vəziyyətdə olması üçün hər şeyin edilməli olduğunda vurguladı. Bir gündə 17349 şübhəli pasiyent müayinə edildi və 1006 yeni yoluxma halı təsdiqləndi. 25 nəfər koronavirusdan dünyasında işdə 1050 nəfər sağaldı. Halların əksəriyyəti hələ də paytaxtdadır. Tbilisdə 426, Meretdə 202, Samegrelo, Semosvanetdə 98 yeni hal qeyd alındı. Paralel olaraq koronavirusun 1 illik dövrü Milli Xəstəliklər Nəzarət Mərkəzi qiymətləndirdi. Məlumata görə Gürcüstan 100 min əhaliyə düşən test sayına görə Avropada 11-ci yerdədir. Koronavirus reproduksiya indeksinin 0,62-yə enməsi də müsbət tendensiya hesab olunur. Məhdudiyyətlərin vahid şəkildə ləğvi müzakirə edilmir. Əmək Təftişi Şöbəsinin rəhbəri qərarı müşahidələr nəticəsinə veriləcəyini bildirir. Bunun üçün isə ticarət mərkəzlərinin və bazarların açılış tarixləri arasında 2 həftəlik zaman kəsiyindən istifadə olunacaq. VKPRZ deyir ki, böyük ticarət mərkəzləri ilə müqayisədə bazarlarda təhlükəsizlik normalarına riayət etmək çox çətin olacaq. Müxalifətdə qarşı durma Niqamelia İyagoxviçyanı təhdid edibmi və ayrı-ayrı partiyalar arasında hansı görüşlər keçirilir? Dünənki bəyanatdan sonra İyagoxviçya bugün mətbuat qarşısında hələlik çıxmayıb onun. Həm partiyalısı izahatlar gətirəsi olub. Vaxtang Megrelişvili bildirib ki, münaqişə şəxsi qarşı durmalarla deyil, müxalifət daxilindəki ixtilaf ilə əlaqədardır. Xviçiyə cavab olaraq Milli Hərəkatın açıqlamaları gecikməyib, lakin Girçini yenə də müxalifətin görüşlərinə dəvət etmirlər. Qarşı durmaya paralel olaraq digər müxalifət partiyalarının nümayəndələri gələcək strategiyaya dair müzakirə aparırlar. Planlar arasında geniş miqyaslı etiraz aksiyaları var ki, onunda yaz aylarında baş tutacağının anonsunu verirlər. Onların bəyanatlarında inqilab sözü də eşidilir. Prosedur məsələləri və qaydaları komitəsi parlamentin reqlamentində planlaşdırılan dəyişikliklərini müzakirə edəcək. Söhbət müxalif deputatlar tərəfindən parlament vəzifələrinin tutulmasından gedir. Əksəriyyətin izahatına görə təşəbbüs fraksiyasız deputatların parlament həyatında tam şəkildə iştirak etməsinə imkan verəcək. Prosedur məsələləri komitəsinin sədri dəyişikliklərin yaranmış vəziyyətə görə qəbul edildiyini və yalnız 10-cu çağırış parlamentinə şamil olunduğunu bildirir. Bu müxalifətdə tənqid olunur. Son bir sutkada COVID-19 ilə mübarizə məqsədi ilə tədbiq olunan məhdudiyyətlərin pozulmasına dair 1368 fakt aşkarlanıb. Maska taxma qaydasının pozulması faktına görə 1235 fiziki şəxs cərimələnib. 133 nəfər isə axşam saat 9-dan səhər saat 5-ə də geri dəyişməklə əlaqədar tələbi yerinə yetirmədiyinə görə cərimələnib. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edir ki, tədbiq olunan məhdudiyyətlərə əməl etsinlər. Daxili İşlər Naziri Vaxtang Qomelauri Azərbaycan Respublikasının Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri Faiq Quliyevlə görüş keçirib. Görüş tanışlıq xarakteri daşıyırdı. Vaxtang Qomelauri səfirlə görüş zamanı Gürcüstan və Azərbaycan arasındakı mövcud dostluq və strateji əlaqələrə diqqət yönəldib. Tərəflər regional təhlükəsizlik məsələlərini müzakirə ediblər. Təşəkkül cinayətkarlığa qarşı mübarizədə hər iki ölkənin hüquq mühafizə orqanlarının qarşılıqlı və regional əməkdaşlıq eləcə də əlaqələrin gələcək perspektivləri barədə danışıblar. Deputat İrakli Çavleşvilinin təqibi tamı ilə saxlanılan İrakli Panqan ibarəsinə qətimkan tədbiri olaraq Girov hökmü seçilib. 2000 lardan əlavə o həftədə bir dəfə müstəntiqi ziyarət etməlidir. İş ilə əlaqədar ilkin məhkəmə əclası fevralın 16-sında təyin olunub. Xatırladaq ki, yanvarın 23-də Batumidə keçirilən aksiya zamanı o deputat İrakli Çavleşvilinin başına məişət tutulantısı qutusundan zibil töküdü.
Avropa İttifaqı üzv olmayan ölkələrdən gələn ziyarətçilər üçün tənzimləmələri sərtləşdirmək planlaşdırır. Bu barədə Avropa Komissiyası mətbuat xidməti məlumatı yayır. Komissiyadan qeyd edilir ki, koronavirusun yeni növləri və dünyadakı mövcud qeyri-sabit vəziyyət səyahət qaydalarının sərtləşdirilməsini zəruri edir. Avropa Komissiyası Avropa İttifaqına daxil olmaq istəyən bütün vətəndaşların təyyarəyə minməzdən əvvəl PCR testinin cavabını təqdim etmələrinə dair təşəbbüsə çıxış edir. Vətəndaş səyahətdən ən azı 72 saat əvvəl testdən keçir. Yeni təklifə əsasən Avropa İttifaqına üzv olmayan ölkələrin vətəndaşları testin cavabı ilə yanaşı ola bilsin, 14 günlük karantinə keçsinlər və bu müddətdən sonra yenidən test edilsinlər. Bu sezon 18.00 üçün çatdıracağım son xəbəri də sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.